Ukrayna Silahlı Qüvvələri Luqansk və Donetsk vilayətlərindəki 4 yaşayış məntəqəsini nəzarət altına alıb. Məlumata görə bugün ərzində Rusiyanın 480 canlı qüvvəsi zərərsizləşdirilib. Ukrayna Prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində bildirib ki, Rusiya öz gücünü nə qədər çox itirərsə, həm qonşuluğunda olan dövlətlər, həm də onun sərhədləri daxilindəki bütün xalqlar real azadlıq əldə edə biləcəklər. Öz növbəsində Rusiya ordusu Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 174 ərazini vurduğunu açıqlayıb. Bu arada Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi Rusiyanın çirkli bomba ittihamları fonunda təşkilatın müfəttişlərinin tezliklə Ukraynadakı 2 nüvə obyektindən baş çəkəcəyini bildirib. Müharibənin 8-ci ayında Almanya prezidenti Frank-Walter Steinmeier isə ilk dəfə Ukraynaya səfər edib.